İqtisadiyyat naziri Mikhail Cabbarov Özbekistanın paytaxtı Daşkənddə müasir tekstil klasterlərinin fəaliyyətlə tanış olub. Uztekstil Prom Asosiasiyasının sədri İlhom Haydarov və Uzbeki Paksanat Asosiasiyasının sədri Bahrom Şaripovla görüşüb. Nazir bu barədə Twitter hesabında yazıb. O, biznes qurumları arasında əlaqələrin genişlənməsinin ölkələrimizin iqtisadiyyatı üçün faydalarının müzakirə olunduğunu bildirib. Bundan başqa Mikhail Cabbarov Özbekistanın baş nazirinin mavini, investisiya və xarici ticaret naziri Cəmşid Xocayevlə görüşüb. Görüşdə Özbekistanla iqtisadi əlaqələrin inkişafı, investisiya qoyuluşlarının və ticaret dövriyyəsinin artırılması, sənaye sahələri üzrə əməkdaşlığın genişləndirilməsi imkanları müzakirə edilib.